Milli qəhrəman Mübariz İbrahimovun 27-ci doğum günü Naftalan şəhərində qeyd edilib. Tədbirdə Müdafiə Nazirliyinin əməkdaşları Milli qəhrəmanın adını daşıyan posta xidmət keçən əskərlər və rayon ictimaiyyəti iştirak edib. Çıxış edənlər Mübariz İbrahimovun rəşadətli döyüş yolunu bir daha tədbir iştirakçılarının diqqətinə çatdırıb. Məktəblilər Milli qəhrəmana həsr olunan səhnəciklərlə çıxış ediblər. Tədbirin sonunda Mübariz İbrahimova həsr edilən sənətli film nümayiş etdirilib.